Bakı şəhəri, Sabunçu rayonu 155 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Məmmədova Vəfa. Siz artıq şüa anlayışı ilə tanışsınız. Düz xəttin verilmiş nöqtəsindən bir tərəfdə olan, bütün nöqtələrdən ibarət olan hissəsinə şüa deyilir. Bildiyiniz kimi, şüanın başlanğıcı var, sonu isə yoxdur. Gördüyünüz şəkildə, başlanğıcı A və O nöqtələri olan iki şüa verilmişdir. Növbəti baxdığımız şəkildə isə eyni başlanğıc nöqtədən çıxan iki şüanı görürük. Bir nöqtədən çıxan iki şüanın əmələ gətirdiyi figura bucaq deyilir. Bugünkü dərsimizdə bucaqlardan danışacağıq. Bucağı əmələ gətirən şualar onun tərəfləri, şuaların birləşdiyi nöqtə isə onun təpəsi adlanır. Bucaq təpə nöqtəsini göstərən hərflə adlandırıla və yazıla bilər. Baxdığınız şəkildə bucaqlar bucaq işarəsinin köməyi ilə belə adlandırılır. İlk dəfə bucaq işarəsini 1634-cü ildə fransız riyaziyyatçısı Pierre Erigon irəli sürmüşdür. Bucaq həmçinin təpə nöqtəsi və tərəfləri üzərindəki hər hansı bir nöqtəni göstərən hərflərlə işarələnib adlandırıla bilər. Bu zaman bucağın təpə nöqtəsindəki hərf ortada yazılır. Məsələn, baxdığımız şəkildəki bucaq A, C, B və ya bucaq B, C, A kimi yazılır və oxunur. Bucağı əmələ gətirən tərəflərin bir-birinə yaxın və ya uzaq olması bucağın formasını dəyişir və beləliklə də bucağın növləri yaranır. İndi isə gəlin bucağın növləri ilə tanış olaq. Bucağın tərəfləri bir düz xətt üzərində yerləşərsə, belə bucağa açıq bucaq deyilir. Açıq bucağı tam açılmış yelpiklə müqayisə etmək olar. Açıq bucağın yarısı düz bucaq adlanır. Şəkildə gördüyünüz M bucağı düz bucaqdır. Düz bucaqdan kiçik olan bucaqlar iti bucaq, düz bucaqdan böyük, lakin açıq bucaqdan kiçik olan bucaqlar isə kör bucaq adlanır. İndi isə gəlin mövzuya aid bir tapşırıq nümunəsinə baxaq. Tapşırıq. Şəkildə gördüyünüz bucaqların növünü təyin edin. Bucağın növlərini təyin etmək üçün günyədən istifadə edəcəyik. Əvvəlcə, günyənin düz bucaq olan təpə nöqtəsini və tərəfini üç bucağın təpə nöqtələrindən və tərəflərindən biri ilə üst-üstə yerləşdirək. Bu zaman görünür ki, günyənin ikinci tərəfi də üç bucağın tərəfi ilə üst-üstə düşür. Bu o deməkdir ki, ABC bucağı düz bucaqdır. İndi isə günyənin düz bucaq olan təpə nöqtəsini üç bucağın A təpə nöqtəsi ilə, günyənin tərəfini isə üç bucağın AB tərəfi ilə üst-üstə yerləşdirək. Bu zaman aydın görəcəksiniz ki, bucaq BAC düz bucaqdan kiçikdir. Bir sözlə, iti bucaqdır. Növbəti ölçəcəyimiz bucaq C bucağıdır. Günyənin düz bucaq olan təpə nöqtəsini, üç bucağın C təpə nöqtəsi, günyənin tərəfini isə üç bucağın BC tərəfi ilə üst-üstə yerləşdirək. Göründüyü kimi, bu bucaq da düz bucaqdan kiçikdir. Deməli, BCA bucağı iti bucaqdır. Eyni qayda ilə DLM üç bucağının da bucaqlarının növünü təyin edək. DLM bucağı düz bucaqdan böyükdür. Deməli, bu bucaq kör bucaqdır. LDM bucağı düz bucaqdan kiçik olduğu üçün iti bucaq adlanır. DML bucağı da düz bucaqdan kiçikdir. Deməli, bu bucaq da iti bucaq adlanır. Bununla da bugünkü dərsimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.